Tekamülcülərin etirafları. Bir mutasiya böyük və yeni xammal, DNT meydana gətirə bilməz. Növləri mutasiyaya uğradaraq yeni növlər əldə edə bilməzsiniz. Bəs təkamül tarixinin böyük hissəsini təmsil edən aralıq keçid formalar haradadır? Hələ heç bir yerdə tapılmayıb. Bu fosil qeydlərindəki ən təəccübləndirici və təkamülçülər baxımından ən çaşdırıcı boşluqdur. Darvinizmin məğzi tək bir cümlə ilə ifadə edilə bilər. Təbii seçmə, təkamül xarakterli çevrilmənin yaradıcı gücüdür. Heç kəs təbii seçmənin uyğun olmayanı aradan qaldırmasındakı neqativ rolunu inkar etmir. Darvinist nəzəriyyə isə uyğun olanı yaratmasını da istəyir. İndiyə kimi heç kəs təbii seçmə mexanizmləri ilə yeni bir növ meydana gətirə bilməmişdir. Heç kim belə bir şeyə heç yaxınlaşa da bilməyib və hazırda neodarvinizmdəki ən mübahisəli məsələ də budur. Paleontoloqlar Darvinin iddiası üçün həddindən artıq məbləğ ödəyiblər. Biz özümüzü həyatın tarixi üçün yeganə dürüst şagirdlər olaraq görürük. Çox sevdiyimiz təbii seçmə yolu ilə təkamül açıqlamasını da qoruyub saxlayırıq. Əlimizdəki məlumatları o qədər pis gözdən keçiririk ki, araşdıracağımızı iddia etdiyimiz prosesləri demək olar ki, heç görmürük də. İndi bu antitəkamülçü baxış bucağını mənimsəməyə başlamağımın səbəblərindən biri keçən il anidən bir şeyin fərqinə varmağım oldu. 20 ildən çoxdur ki, mən təkamüllə hansısa yöndən məşğul olduğumu düşünmüşdüm və bu şeyin üstündə 20 il çalışıb bu mövzuda tək bir şey də bilməmək məni sarsmışdı. Bir adamın bu qədər uzun müddət səhv istiqamətləndirildiyini öyrənməsi onun üçün olduqca böyük şokdur. Buna görə bir neçə həftə müxtəlif insanlardan və qruplardan sadə bir sual soruşmağa başladım. Sual budur. Mənə təkamül haqqında bildiyiniz hər hansı bir şey, doğru olduğunu düşündüyünüz tək bir şey deyə bilərsinizmi? Bu sualı Təbiət Tarixi Muzeyindəki geologiya heyətindən soruşdum və aldığım tək cavab səssizliyi idi. Chicago Universitetindəki təkamül morfologiya seminarının üzvlərindən soruşdum. Hansı ki, təkamülçülərin çox nüfuzlu təbəqəsini təşkil edirlər. Aldığım tək şey uzun müddət davam edən səssizlik idi. Nəhayət birisi belə dedi. Bildiyim tək şey var ki, məktəblərdə tədris olunmamalıdır.